Hər vaxtınız xeyir, əziz tamaşaçılarımız. Artıq yeni vaxtda sizinlə birlikdə yüz ölçüb bir biçəcəyik. Yenidən ekran qarşısında əyləşib bilirəm ki, bizi gözləyirsiniz. Çünki hər zaman, hər həftə biz sizə yeniliklərlə qarşınıza çıxmağa çalışırıq. Bugün də belədir, Şəlalə xanım. Sizin də hər vaxtınız xeyir. Şəlalə xanımla birlikdə sizi salamlayırıq. Hər vaxtınız xeyir. Bugün yeniliklərimiz var. Əlbəttə ki. Çox yeniliyimiz var. Artıq gördüyünüz kimi qonaqlarımız da studiyada əyləşiblər. Maraqlı bir mövzumuz var. Az sonra mövzunu açıqlayacağım. Amma istəyirəm qonaqlarımızı təqdim edim. Elə başlayayım xanımlardan. Gözəl bir xanım əyləşib. Mənim də adaşımdır. ATV kanalının aparıcısı, Qadına Görə Verilişinin zərif aparıcısı Vüsalə xanım Əlizadə. Xoş gördük. Və daha bir gözəl xanım. Onun həm səsinin vurğunuyam, həm özünün vurğunuyam. Özü bilir bunu. Çox sevdiyimiz bir sənətkarımız Könül xanım Kərimova. Çox maraqlıdır. Vüsalə ilə adım uyğun gəlir. Könül xanımdan soyadım uyğun gəlir. Görsən, bugün nəsə var burada. Və əlbəttə ki, bizim digər qonaqlarımızdan biri Emin Məmmədov. Emin bugün Əsmanurla birlikdə, öz qızı ilə birlikdə bizim qonağımız olub. Görək, qızı bizim verilişdə sona qədər əyləşə biləcəkmi, neyinəyəcək, yaxud da atasını dartıb aparacaqmı, onu bilmirəm. Daha bir qonağımız isə Rüstəmov. Sizi də xoş gördük, xoş gəlmişsiniz studiya. Bugünkü mövzumuz nədən ibarətdir? Sizə maraqlıdır. Görəsən, iki tanınmış şəxsi gördünüz. İki, bəlkə də heç vaxt üzünü görmədiyiniz insanları ekran qarşısında birdən-birə görərək fikirləşdiniz ki, bugün görəsən, biz nəyi müzakirə edəcəyik? Nəyi müzakirə edirik? Uşağa kim baxmalıdır? Ata, ana, baba, nənə, yoxsa dayə? Siz necə hesab edirsiniz? Mənə də maraqlıdır. Mənim də öz fikrim var. Əlbəttə, bunun sonunda sizə deyəcəm. Qonaqlarımızın fikrini də az sonra işləyəcəksiniz. Gəlin bir anonsa nəzər saraq görək. Anonsa nələr var? Övladlarımıza kim baxsın? Nənə, baba ya valideynlər? Ehtibar olması dayə olsa, yaxşıdır dayənin baxmağı. Gənc analara iradlar. Ay, yumurta nə pişirə bilmirəm. Ərə gedə bilir, uşağa baxa bilir. Atalar anaların yükünü bölüşürmü? Uşağa mən baxıram, yedizdirirəm, çimizdirirəm, əynini dəyişirəm. Birazdan. Bəli, əziz tamaşaçılar, artıq məlumatınız var ki, qonaqlarımız nədən danışırlar? İstəyirəm, Könül xanım, sizdən başlayaq, çünki sizin övladlarınız artıq böyükdür. Bu, bizim digər qonaqlarımızın uşaqları balacadır. Hələ onlar biraz özləri baxırlar, biraz valideyn baxır, biraz belə nənə-baba fikirləşirlər, kim baxsın. Amma sizdə necə olub? Uşaqlara kim baxıb? Sənətkar adam, uşaqlar evdə iki dənə. Bizdə anam baxıb, bacım baxıb, yəni bəlkə də bu xarakterimdən irəli gəlir. Əslində, ehtibar olması dayə olsa, yaxşıdır dayənin baxmağı. Təbii ki, valideyn baxır, hətta nənə baxanda bir az haradasa bir ərköyün böyüyür. Yəni, bir az də çox sığal çəkir. Amma bizdə belə olub ki, nəsə mən özüm o vaxtlar baxçaya gedmişəm. Yəni, o baxçada o istədiyim o nəvazişi görməmişdim deyə, görmədiyimdən mən qəti surətdə istəməzdim, istəmirdim ki, kimsə... Baxçaya getmək istəmirdim. Və özünüz də uşaqlarınızı qoymaq istəmədiniz. Yox, gedmişəm, onu görmüşəm orada, o, nə bilim, o səmimiyyəti görməmişəm də, yəni uşaqlıq xatirindən heç vaxt çıxmır heç nə. Yəni, o yüzdən mən istəmirdim. Amma uşaqlar istəyirdi əksinə, baxçaya gedmək istəyirdilər belə, mən nəsə istəmədim, qoymadım. Evdə ancaq valideynimə, bacıma. Amma indi vəziyyət dəyişib, Könül xanım. Siz baxçada müəllimənin üzünə yaxşı baxırsınız, müəllimə də uşaqların üzünə yaxşı baxır. Elə gözəl baxır ki, uşaqlara heç belə sizin xətrinizə dəymir. Belə, nə biləm, amma ki... Uşaq evə gəlmək istəyir. Amma çox çətin idi. O vaxtlar biraz başqa idi, başqa devir idi. Məsələn, üç gün mənim qızım baxçaya gedib. Getdim, gördüm ki, baxça soyuqdur. O... Çıxan, bu çıxan, dayı aparmalı. Getmədiniz. Belə dayıyə gəldikdə isə dayıyə yaxşı bir şeydir. Yəni, yenə deyirəm ki, o etibar... İnamlı adam olmalıdır. İnamlı adam, biraz çox heyif ki, inamlı adam
o səhhəti yerində, qaydasında olan dayələr çox azdır. Həddindən artıq azdır. İndi bəzən internet saytlarında elə şeylər paylaşırlar ki, dəhşətli dərəcədir. Yəni o görüntüyü sakit izləmək mümkün deyil. Cəyhun xanım, o qədər gözəl bir məqama toxundunuz ki, əslində verilişimizə bir cığır da açmış oldunuz. Çünki bax necə o etibarlı insanları tapmaq lazımdır. Bəzən sizin dediyiniz kimi görürük internetdə yayılan videolara baxanda görürük ki, evdə qoyulan kameralar vasitəsilə dayə uşağın başına nə oynaşdı, bu dayənin etibarlı olub-olmadığını necə seçim etmək lazımdır, bu barədə müzakirələrimiz olacaq. Amma bizim Şəlalə xanım bugün məhz mövzumuza uyğun olaraq uşaqlar üçün deyəsən geyim hazırlayır, eləmi? Hə. Əsmanurun əyni olacaq, yoxsa burdan ağlaya-ağlaya gedərik? Elə düşünürəm ki, məhz bu kişi köynəyindən istəyirəm Əsmanur üçün bir gözəl geyim hazırlayım. Niyə Əsmanur üçün? Emin gətirib bəyəm köynəyi? Yox, Emin gətirməyib. Emin... Yaxşı, siz Şəlalə xanımın əlini izləyirsiniz. Əgər evdə qardaşınızın, həyat yoldaşınızın, atanızın köynəyi varsa, heç çəkinmədən onu dərhal şkafdan götürürsünüz. Başlayırsınız bizlə bir yerdə doğramağa, uşağınıza paltar düzəldirsiniz. Yəni, yekunda siz büdcəyə zərər vermiş olmursunuz da, uşağa təzə paltar düzəlmiş olur. Hə, necə hazırlayırsınız? Hə, uşaq yenəcək, köynək istifadə olunacaq. İstəyərdim ki, bax, bu hissələrindən kəsim yuxarı hissəsinə və bu aşağı hissələrindən və qollardan da isə ətəyin balan hissələrinə əlavə eləyərək gözəl bir və bir də baxın belə bir qatqı da qatmaq istəyirəm. Yəni mən belə başa düşdüm ki, hətta bu paltarı bizim Əsmanur toya falan da geyinə biləcək. Əlbəttə ki, geyinə biləcək. O da sizə uğurlar, əlinizə sağlıq. Başlayın görək nələr baş verəcək. Orada biz isə mövzumuza davam edirik. Görəsən, Körün xanımla birazdan soruşacağım, görüm ona yoldaşı kömək etdi mi uşağa baxıb böyütməkdə. Amma deyəsən, Emin yoldaşına çox kömək eləyir. Bəli, mən çox kömək edirəm. Hər də özüm də düşünürəm ki, ata uşağa ta çox, uşaqlarına ta çox meyil versə, ta üst çox üstün olar, kim dayəyə ya nənəyə. Ona görə mən öz praktikamda görürəm yavaş-yavaş. Çətin deyil, çətin deyil, heç bir çətinliyi yoxdur. Hələ bu qız uşağı olarsa, oğlanlar daha çox, atalar daha çox oğlan qız ya oğlan, o sənin övladındır. Düzgün tərbiyə verildikdən sonra düşünürəm ki, düzgün formalaşır uşaq. Bax, məsələn, siz xanımınıza necə yardımcı olursunuz uşağa baxmaq üçün? Çimizdirirəm. Maşallah. Belə saçını dərirəm. Heç ehtiyac yoxdur. Düşünürəm ki, məsələn, yoldaşım işləyirsə, mən işdən tez gəlirəmsə, uşaq düzdür, uşaq bağçasına qoymuşuq, saat 5-də götürürük, ondan sonra uşaq qalır mənim öhdəliyimdə. Ona görə maması da biraz gec gələnə kimi uşaq mənlə qalır. Uşağa mən baxıram, yedizdirirəm, çimizdirirəm, əynini dəyişirəm. Və mən bir şey deyim ki, hətta biraz verilişə başlamamışdan öncə biraz tez gəlmişdi qonaqlarımız. Mən redaktorumuzdan xahiş elədim ki, qonaqları çağıraq studiyaya yerləşək. Dedi ki, Emin uşağa yemək yedizdirir. Hətta orada da qayğısına qalıb ki, ac qalmasın. Ac qalmasın, əlbəttə ki, uşaq varıqdır, bu Allah verdiyi bir faydır. Mən sadəcə sizi alqışlayıram, eyni zamanda bu günlərdə mən Rüstəmin bir müsahibəsini oxudum. Ona görə bugün məhz Rüstəmi bizim studiyada görmək istədim. Çox maraqlı bir müsahibəsi var idi. Bilmirəm, Vüsalə, əgər oxumusan ya oxumamısan, çox maraqlı bir müsahibəsi var idi. Necə həyat yoldaşına yardımcı olur? İki ekiz balası var. Allah saxlasın. Çox sağ olun. Və o ekizlərə siz ikiniz baxırsınız, yoldaşınızdan birgə. Bəli, ikimiz baxırıq, həm də ki, evdə babalar, nənələr də aydın məsələ kömək edirlər. Çünki, belə deyək, tək valideynlərin, özü valideynlərdən əgər biri işləyirsə, hal-hazırda mən işləyirəm, yoldaşım universitet oxuyub qıdarıb, hal-hazırda evdə də uşaqlarla məşğuldur. Yəni, tək bir ananın uşaqlara baxmağa, əkiz uşaqlar olduqca çətindir və mən deyərdim, mümkünsüzdür. Yəni, nəzərə alsaq ki, onlar hətta, belə deyək, vaxtından tez doğulmuş qızlarımdır, yəni vaxtından tez doğuldular, onların xüsusi iki qat qulluğu onlara qarşı olmalıdır. Ona görə də müəyyən bu vaxtda bizimlə bir yerdə babalar, nənələr də qalır, onlar da bizə kömək edirlər. Mən də işdən gələndən kollektiv şəkildə bir komanda olaraq, belə deyək, onlar üçün bir komanda olaraq kömək edirik, baxırıq onlara.
Və dediyiniz kimi müsahibəmi oxudunuz siz, yəni qəzetdə çıxmışdı, bir qəzetdə çıxmışdı. Bunun əlavə mənim Instagram səhifəmdə var. Instagram səhifədə mən bu işlə bu iş aparım. Onu birazdan açıqlayarıq. Biz tamaşaçılarımıza əslində Rüstəmin çox böyük bir marağı var. Uşaqlara məhz ataların da baxmasıyla bağlı çox böyük bir marağı var. Ona görə də atalara yardımcı olmaq istəyir. Vüsalə, sənin balaca diləyinə daha çox deyəsən ananın əziyyəti düşür, mən bildiyim qədərincə. Müsahil də vaxt ayırır, nə qədər ki vaxtı var, bilirəm ki onu ayırır. Biz bunu sosial şəbəkələrdən də izləyirik, müsahilə yaxın olan insanlar da bilir bunu. Necədir balacanı böyütmək? Təşəkkür edirəm Müsahil əvvəl dəvətə görə və bu mövzu bilirsən ki, yəqin elə ona görə dəvət olmuşam ki, mənə yaxın olan mövzudur, mənim həssas tərəfimdir. Və bugün studiyada ən azından belə ataları görüb fəxr edirəm. Doğrudan da qürur duyucudur ki, nə gözəl müasir dövrdə artıq belə atalarımız formalaşır. Çünki biz bilirik ki, qədim dövrlərdən, dədə-baba dövründən, yəni kişilər uşağı ağlasa belə, kişi xeylağı yaxın durmazdılar. Durmaq istəsə belə utanırdılar. Yəni bu bir ar-abur hardasa mentalitet idi. Artıq yəni insanlar bunu sadəcə olaraq çərçivələrdə deyil, həyata hopdururlar. Bu çox gözəldir. Əslində, bir qadının yükünü bilmək, Rüstəm bəyin dediyi söz çox xoşuma gəldi ki, ana olmaq, uşağa baxmaq çox çətin bir şeydir. Nə gözəl ki, bəylər bunu başa düşürlər. Çünki bu doğrudan da çox ağırdır, çox məsuliyyətlidir. O ki, qaldı mənim qızıma artıq 5 yaşı olacaq diləyin. İnşallah, fevral ayında. Çox sağ olun. Allah hamının balasını saxlasın. Əvvəl, yəni mənim üçün çox çətin idi. Həm işə bölüşürdüm, neçə yerə qaçırdım, işi çatdırmaq üçün, yəni bir neçə yerdə işləmək məcburiyyətində idim. Və dilək mütləq anamın nəvazişində idi, onun ixtiyarında idi. Və anam 6 uşaq böyüdüb, özü artıq 35 illik psixoloq müəllimdir. Yəni, və bu hər şeyi bilir yəni bu cəhətdən, nəvələrinə də baxıb çoxuna. Amma mən diləyi baxçaya niyə görə ürək etmədim, əvvəlcədən yönləndirmədim, yəni getməyinə ki, qorxdum. Çünki dedim, uşaqdır, hələ bilmirəm, gedəcək, necə alışacaq. Çox biraz o cəhətdən belə fobiyam var ki, hə, gələr mənə nə isə deməz, çətin olar ona, orada yaxşı olunmaz, birdən belə qalar, elə qalar. Amma çox rəfiqələrim var, tanışlar var ki, deyirlər ki, niyə risk etmirsən, niyə ürəkləmirsən, gətir bizim baxçaya belə filan. Çox şükür, ərkində özəl baxçalarımızda var, dövlət baxçalarımızda da nəzarət çox yaxşıdır. Yəni, bunu görürük, uşağını baxçaya yönləndirənlər bilir. Amma istəyirəm bu il, yəqin ki, bir həftə içində gedəcək dilək baxçaya, çünki artıq öz istəyir. Pəncərədən dərsə gedən uşaqları görəndə deyir. Bu bir də hazırlıq məqsədi daşıyacaq. Hə, əsas ona görə istəyirəm. Mən nə vaxt baxçaya gedəcəm, mən də məktəb istəyirəm, o formaları görür, o geyimlərdən istəyirəm deyir. Çünki uşağın istəyini nəzərə alaraq o uşaqlarla birlikdə olur, bir kampaniya təşkil eləmiş kimi olurlar. Yəni, mən nə yalan deyim, özüm 6 il baxçaya getmişəm, ona görə ki, mənim anam baxça müəlliməsi idi. Mən də məcburən onunla baxçaya getməli idim və eyni zamanda mənim oğlum da 3 yaşından baxçaya gedib ta məktəbə qədər. Və eyni zamanda hesab edirəm ki, uşaqların baxçaya alışması çox yaxşı bir şeydir. Həm onların ətraf mühitə alışması üçün insanlara, məsələn, əgər uşaq evdə təkcə valideynini görərsə, o ancaq kənara çıxanda çəkinəcək. Uşaqların əhatə dairəsində olarsa, özünü ifadə etməyi də bacarar. Mənə maraqlıdır, Könül xanım, bax, biz fikirləri eşitdiniz, gördünüz, bəylər də necə yaxşı xanımlarına kömək edirlər. Sizin həyat yoldaşınız sizə heç kömək olub uşaqlara baxmaqda? Olurdu, olurdu. Siz daha çox baxırdınız, yoxsa həyat yoldaşınız? Yox, mənim vaxtım az olurdu. Amma o da işləyirdi. Onun vaxtı onu da olmurdu. Səhər çıxıb axşam gəlirdi. Amma evdə olan dəqiqələrdə, anlarda çox dəstək olurdu. Uşaqlar da onu eşidirdilər. Ümumiyyətlə, qızlar atalarını çox istəyir. Bəli, bəli. Elə yaxşı, bəlkə də heç ona qulaq asdıqları kimi bizə qulaq asmırlar. O qədər belə atabala bir-birlərinin dilini bilirdilər. Yox, mən deyə bilmərəm ki, baxıb, yəni onun imkanı olsaydı, bütün günü uşaqlarla elə bir əylənərdi, yəni ki, o səbir də vardı. Bəzən analarda səbir olmur, ataların səbiri daha çoxdur. Belə bu baxımdan yox, hər şey yolundaydı. Amma çox düzgün qeyd elədiniz ki, baxça çox gözəl bir şeydir. Bax, necə deyim, loru deyəkdə, ipə sapa yatmayan uşaqlar baxçada çox... Elə yaxşı, ipə sapa yatırlar ki. Çox dəyişirlər, həqiqətən. Lazımdır, mütləq. Artıq görəm, ərköyünləşir. Hə, evdə çox, ərköyünlük tamam qalır evdə.
biraz da uşaqlar böyle özlerini siz demiş o idare etmeleri o kadar kaydasına düşür ki çok yaxşı şeydi bahçe yani tabii ki uşaqlar özünde inam da yaranır uşaqlarda bu çok yaxşı bir şeydi. Köyün xanım bakın aslında artık nene olmağa namizətsiniz məgər bir şey qalmayıbdı ki bir de gözünüzü açacaksınız ki artık nənəsiz. Mən belə başa düşürəm, belə görmüşəm əslində ki, uşaqlara çox vaxtı ayıra bilməyən valideynlər də belə nəvəyə nə qədər lazımdır, o qədər vaxt ayırırlar. Siz nə edəcəksiniz? Sənət ara olacaq, nəvə ara olacaq, nə edəcəksiniz? Yəqin ki, mənim zamanım olduqca vaxtım çox hissəsi onlardan keçəcək bir yerdə. Amma yenə də elə bir vəziyyətdir ki, elə bir zamanətdir ki, mütləq kömək lazımdır. Yenə deyirəm, etibarlı dayə olsa dayə yəni üstünlük verirsiniz? Verirəm, bəli, əlbəttə ki, yaxşıdır. Amma ki, yenə deyirəm, düzgün seçim etməyə, yəni düzgün xanım seçmək lazımdır. Yəni, bəzən bir də bilirsiniz nəyə diqqət? O dayənin mütləq özünün özünü aparmağı, danışıq tərzi, bir balaca, yəni az da olsa bir savadı lazımdır. O kör-körana elə gəl, tutdum, əlimdən getdik, filan, ala çörək, bununla bitmir. Hətta mən deyərdim, biraz normal savadla olması lazımdır. Bəli, bəli, normal savadda olsa daha yaxşı. Uşaq ondan görüb götürəcək. Bəli, daha yaxşı. Şəlalə xanım, siz iki qız böyütmüsünüz. Qızlarınıza kim baxıb? Özüm baxmışam. Yen yalan danışırsa, heç köməyiniz olmadı, hə? Yox, köməyim olub, əlbəttə ki. Kim kömək olub sizə? Anam da çox dəstək olub mənə körpəlikdə. Çünki onlar dünyaya gələrkən, yəni rayonda olmuşam, anam çox mənim əlimdən tutub. Belə də böyüyəndən sonra, haradasa balacam artıq 6 ayında, böyüyüm isə 1 yaşında olanda baxçaya qoymuşam. 6 aylı uşağı baxçaya qoymuşam, buradan demin siz başqa yerdə demeyin, o baxçanı gedib bağlayarlar. 3 yaşından qədər o uşaq. Amma o vaxtı deyəsən, balaca yasli qruplar deyirdilər. Yasli qruplar vardı, vardı, vardı. Amma çox qəşək də baxırdılar. Narazıçılığım yox idi baxçadan. Amma beləcə, hər kisi baxçaya gedib, beləcə çox özüm nəzarət eləmişim. Amma dayəyə, bilmirəm, dayəyə, amma heç vaxt Şəlalə xanım, dayəyə güvənmədiniz, amma 6 aylıq uşağı baxçaya verdiniz. Baxçada, yəni o müəllimə mənim çox yaxın birisi idi. Belə deyim ki, özüm də çox nəzarət edirdim. Şəxsi münasibətlər ortaqda daha çox rol oynayıb. Emin, siz Əsmanuru neçə yaşından qoymuşsunuz baxçaya? Tezə qoymuşuq, 4 aydır. Yaşı gedir, gəlir, yoxsa səhərlər ağlayır? 2 yaş, 8 aydır. 2-3-8 aylıq, böyük görünür ama. Ya mənim qızım xırdadır, ona görə mənə elə gəlir. Özün kimi nərmənazikdir qızım. Olacaqdır, ona görə elə bilirəm, amma elə böyük olur. Birinci aylar düzdür, çətinlik olurdu, durmurdu, gəlirdim, dururdum yanında. Elə olurdu ki, bir yerdə otururduq. Bir yerdə baxçıya gedir, yəni sən də körpəliyini xatırladın orada. Mən öz körpəliyimi xatırlayırdım ki, keçmiş zamanını qaytarırdı uşaq. Əslində, uşağı ağlaya-ağlaya da hesab edirəm. Məktəbə yaxud da baxçıya yola salmaq ona bir əziyyət verir, psixoloji ona sarsıntı verir. Ona görə elə eləmək lazımdır ki, bu daha çox agresivləşir. Belə olur da, hərada agresiv oluruq. Bir-birimizə qarşı deyirik ki, niyə agresivsiz? Davam eləyəcəyik, biz hazırda isə reklamlara ayrılırıq. Dərhal sonra Könül xanımdan gözəl bir ifa gələcək. Yenidən müzakirələrimiz olacaq. Diqqətiniz bizdə olsun. Ata uşağına maraqlanmır, ona diqqət yetirmir, ona oynamır, ona gəzməyə çıxmır. Uşaqlar hələ dünyaya gəlməmişdən öncə hazırlaşmışdınız, eləmi? Ərə gedə bilir, uşağa baxa bilir. Təmbəlliyim də vardı, belə, nə bilim, elə ayaq üstə yatırdım demək olar ki. Bəlkə dayə tutaq, bəlkə köməkçi tutaq. Niyə, niyə bir özün, bax, yorulur, heç olmasa. Ay, yumurta nə pişirə bilmirəm, çay yox eləyə bilmirəm. Thank you.
olun Gönül Hanım. Güzel ifa için. Her bir ifalarınız güzeldi. Bu da xüsusilə güzeldi. Teşekkür ederim. Çok sağ olun. Gönül Hanım, bayağı ne kadar elədim ki sizi ifa eləyəndə bu Əsma Nuru oynadım. Alınmadı ki, alınmadı. Yok, ben deyirəm de bu Əsma'ya 5 tane daya bəs eləməyəcək. Çok şuluq, sakit dayanmır bayağıdan. Bax, baxın. Gördün, sənə nə dedilər? Sakitçi olma lazımdır. Mən çox vaxt valideynlərə, gənc analara da xüsusilə nəyə irad tuturam? Həm yaşıdlarıma, uşaqlarla, yəni bu bəlkə də keçmiş dövrdə var idisə, artıq onu yığışdırmalıyıq diksiyonumuzdan, yəni danışığımızdan. Uşaqlara oppa gedək, aqqaş geyinək, nyam-nyam yeyək, cicidi, təzələri məsələn, belə bir şeylər. Mən, bizim bir danışıq dilimiz var. Mən necə danışıramsa Diləyə onu başa düşür. Hətta ərdən elə sözlər deyir ki, artıq mən düşünürüm ki, necə bu tələffüz elədi o sözü? Deyirəm, sən bunu deyə bilirsən, deyirəm, mən niyə demirəm? Belə deyir ki, yəni mən artıq özüm... Mən kimin qızıyam, demir sənə? Rüstəm, istəyirəm siz o Instagram səhifənizdə necə ki, atalara məsləhət görürsünüz ki, uşaqlara baxmağa yardımcı olsunlar, həyat yoldaşlarına. O barədə biraz elə canlı-canlı bizim efirimizdən bir məsləhətlər verərdiniz atalara ki, nə etməlidirlər, necə yardımcı olmalıdırlar xanımlara? Çox sağ olun. Deməli, Visarə xanım, ilk növbədə bu bloqu mən yaratmaqda məqsədim elə o idi ki, birinci məqsədim o idi ki, ataların diqqətini cəlb eləmək. Yəni, uşağın tərbiyyəsində tək ana yox, həm də atanın da böyük rolu olmalıdır. Yəni, ümumiyyətlə, mənə görə hansı ki, ailədə ata uşağına maraqlanmır, ona diqqət yetirmir, onunla oynamır, onunla gəzməyə çıxmır. Yəni, əgər bunları etmirsə, mən üçün o ailə deyil. Yəni, başqa bir ad ona fikirləşmək olar, amma bu ailə deyil. Yəni, ailə həqiqətən də ondan ibarət ki, ana, ata, uşaq, hamısı toplam, üçü bir yerdə, belə deyək, çox uşaqlar olsa, lap yaxşı. Yəni, hamısı bir-birinə ünsiyyətli olmalıdır və bir-birinə kömək olmalıdır. Yəni, bu ailədir, bu doğrusu ailədir. Yəni, məsləhətlərim də ondan ibarətdir ki, yəni, belə deyək, mən ümumiyyətlə bu bloqu elə yaratmışdım ki, yəni uşaqlarım 40 günü deyəsən çıxmamışdı, mən bloqu yaratmışdım. Mən özüm də o etapları keçə-keçə, yəni mən özüm də belə deyim ki, yəni ki, professor deyiləm, bu işdə bir şey deyiləm, yəni belə professor deyiləm ki... Hətta mən gəlir ki, sizin normal kifayət qədər işiniz də var. Bəli, mən kifayət işim var, belə deyəm, mən özəl şirkətlərinin birində çalışıram, yəni səhər saat, belə deyək, ondan axşam saat 7-ə kimi iş vaxtımdır, yəni mənim, 6 bazar evdəyəm. Siz hətta uşağa baxmaqla bağlı, uşaqlar hələ dünyaya gəlməmişdən öncə hazırlaşmışdınız, elə mi? Mən müsahibənizdən bunu anladım ki, öncədən hazırlıqlıydınız. Hazırlıqlıydım, bəli, ümumiyyətlə, belə deyək, o məqama gələndə artıq ki, uşaq ki, gözləyirsən ki, bu gün sabah inşallah uşaq olacaq, ümumiyyətlə, həyəcan olur və istər-istəməz bizim bu, belə deyək, birinci uşaqlarımız idi, yəni o qədər təcrübəli deyildi, ona görə başladım ki, belə deyək, araşdırmağa, istər uşaq həkimləri olsun, istər internet, maşallah olsun, internetdə bu dəqiqə olmayan məlumat yoxdur, hər bir məlumat var, sadəcə olaraq, yoxlanılmış mənbələrə uyğun, belə deyək, araşdırmaq lazımdır. Öyrənirdim və artıq... Bilirsiniz, mənə nə maraqlıdır? Sizə ona görəmi düşdünüz bu məsələnin arxasına, öyrənəsiniz ki, uşaqlar əkizdir, xanıma kömək eləmək lazımdır, yoxsa özünüzün marağınız var idi ki, uşağa baxasınız, sizin də o tərbiyədə, bu şorbada sizin də duzunuz olsun məsələsi? Yox, əkizdə belə deyək, əkizə ümumiyyətlə variant yoxdur ki, tək ana baxsın, burada yox. Amma ümumiyyətlə, əkiz olmasa, tək uşaq olsaydı, yəni mənim marağım var idi. Siz yardımınızı göstərəcəkdir. Bəli, mənim marağım olacaqdır, yardımınızı göstərəcəkdir. Çünki nəyə görə, yəni, həqiqətən də belə deyək, valideyn olmayan o əziyyəti başa düşməz. Yəni, kənardan ki, məsələn, asant gələr, məsələn, atalara... Məsələn, ata olmaq, ata olmayıb, yəni ailə həyatı qurmaq istəyir. Elə adamlara, məsələn üçün, asan gəlir ki, məsələn üçün, anadır, uşaqdır, bir-birlərini yola verəcəklər, belə gedəcək. Yox, əslində, yəni uşağı olandan sonra, o əziyyəti görəndən sonra mənə gəlir ki, yəni həqiqətən də atalar buna diqqət ayırmalıdırlar, yəni diqqət ayırmalıdırlar, çünki... Baxın, siz dediniz ki, səhər saat 10-dan, axşam saat 7-yə qədər çalışırsınız. Necə çatdırırsınız? 7-dən sonra, indi gəlin belə də aşaqda, çox az kişilər tapılar ki, 7-dən sonra bir dostuna zəng eləməsin ki, filan kəs, haradasan, gəl gedək, oturaq bir çay içək. Nərdə uğraq? Nərdə oynayaq, nə bilim, nəysə də başını qatsınlar. Amma belə başa düşdüm ki, siz işdən çıxan kimi... 10 dəqiqə sonra evdəsiniz. Bəli, evdə. İşdən çıxan kimi, bəli, aydın məsələ ki, evə gəlirəm. Çünki... Uşağın vaxtı keçir, yemək vaxtı. Bizdə yox, bizdə variant yoxdur. Yəni, mən dediyim ki, məkiz uşaqlarda çox çətindir. Yəni, burada variant yoxdur ki, mən işdən çıxım, falan yerdə gedim, otururum. Aydın məsələ ki, vaxt edir. Yəni, hər gündə olmasa, yəni, mən də insanım, yəni, mən də, belə deyəm, kişiyəm və mənə də bu lazım olur ki, arada bir atmosferi dəyişmək üçün mən də görüşürəm. Dostlarımla lap lazım olur. Yəni, sizə də bazar günü verirlər evdə, hə? Bəli, niyə də olmasın? Çünki həqiqətən də bu belə bir rejim, bu uşaqlara baxmaq olduqca çətin bir işdir.
olduqca çətin bir işdir. Ona görə bəli olur. İşdən də gəlirəm elə dediyim kimi. Yeməyimi yeyirəm. Ya Allah başlayıram uşaqlarla maraqlanmağa, uşaqları belə deyim oynatmağa. Özü indi bu dəqiqə olan elə vaxtlardır ki, yatmaq vaxtları da keçibdi. Yəni bu dəqiqə ancaq oyun oynamaq istəyirəm. Neçə aylıqdılar? Artıq 5 ay olacaq. Bu gün sabah inşallah 5 aylıq olacaqlar. İnşallah. İnşallah 5 aylıq. Və siz hər cür yardım göstərə bilirsiniz də. Gəldiniz, təkcə oynamaqla keçmir uşağa baxmaq əlbəttə. Bəli, əvvəl məsələn ki, belə deyək, uşağı gecizdirməyi, uşağın məsələn bayaq dedik ki, bezin dəyişməyi, burada heç bir belə çətin, hə, belə bir pis bir iş yoxdur əslində. Yəni yox, kim dedi ki, pis iş var? Yəni yox, mən sizə görə demirəm, öncədən də dedim ki, sizi alqışlayıram, yardımcı olursunuz. Yəni ki, belə deyək, Ona görə də məsələn biz indi bu dəqiqə elə mühitdə yaşayırıq ki, yəni ki bu o vaxtın mühiti deyildi ki, indi belə deyək də kişilər qılınc oynadırdılar, sonra ova çıxırdılar, o məsələn oğlunu çağırırdılar ki, hə gedək quş ovlayaq məsələn üçün, ya da kiməsə ovlayaq, yırtıcı heyvanlardan ovlayaq. Yəni ki yox, bu artıq o dövrü biz keçmişik, artıq müasir dövrdə yaşayırıq. Demirəm, yəni ki ola bilsin ki insan rayon yerində, kənd yerində yaşayır, orada kənd təsərrüfatı ilə məşğul olur. Bunun ona vaxtı yoxdur, aydın məsələdir. Çünki özümüz bilirik ki, həyat bazada, yəni bostanda bağda işləmək necə bir çətin bir işdir. Yəni elə bir insana bağışlamaq olar bunu, yəni elə bir ataya bağışlamaq olar haradasa. Amma məsələn, bu dəqiqə belə deyək, şəhərdə işləyən, maşallah da olsun ki, kişilərin çoxu ofis işləridir. Ofis işlərini bildiyimiz kimi, yəni bir o qədər də, yəni boynumuza alır ki, bura qədər də fiziki bir iş deyil, yəni bir o qədər də çətin deyil. Elə atalar üçün uşağa baxmaq heç bir problem olmamalıdır mənə görə. Sadəcə zor istək olmalıdır, sevgi olmalıdır. Belə, yəni insanın qanında olmalıdır. Yetərlidir ki, bir istək olsun, insanda bir maraq olsun. Gönül xanım, sizin oğlunuz əskərliyi bitirdi də, deyəsən, eləmi? Rəşaddır da oğlunuzun adı, səhv eləmi, yadında qaldı hamısı. Gönül xanım, nə vaxt evləndirirsiniz inşallah? Az qalıb. Az qalıb, hazırlaşırsınız evləndirməyə. Amma öncə qızımız var, onu yola salaq. İnşallah. Sonra qardaşım. Xeyirli uğurlu olsun, inşallah hər ikisi xoşbəxt olsunlar. Mənə maraqlıdır ki, görüm sizin oğlunuzda uşağa baxmağa maraq varmı? Siz necə hesab edirsiniz? Nəvəyə baxacaq, yoxsa yox? Belə diqqət göstərəcək az da olsun, mən buna əminəm. Ümumiyyətlə, o uşaqları çox sevir. O, öz uşağı olmadan da adam hiss eləyir də ki, uşaqlara meyli necədir, rəftarı necədir. Çox həmişə də deyir ki, uşaqlar körpələrdir, körpələr yazıqdırlar, onları incitmək olmaz. Onlarla o davranışında çox belə həssaslı həddindən artıq. Ona görə bilirəm ki, o da öz evladını da yəqin çox istəyəcək və onun hər nəvazişini sığal çəkəcək. Belə inşallah görək də nə olur. Allah bütün balaları xoşbəxt eləsin. Görək, görək, xanım şikayət mi eləyir, yoxsa razıdır? Ən əsası, mən xanımlara, məsələn, mən istəyirəm ki, həmişə bunu belə görmək istəyirəm ki, gəlin xanımlarımız, gəlin köçən xanımlar uşağa diqqətli olsunlar biraz. Bəzən belə soyuq rəftar edirlər ki, əşi, qaynana da deyir ki, əşi uşaqdır da, bu da, bu nə bilir, ey uşağa bağım. Yox, elə deyir, uşaq əgər ailə qurub ərə gəlibsə, deməli, hər şey uşaqlıq qalıb arxada. Bəli. Yəni, diqqət göstərməlidir. Yəni, ərə gedə bilir, uşağa baxa bilir. Onu deyir. Mən buradan gəlinə səslənmək istəyirəm, ha, gəlin, hazır ol, gələcəyim varsa, görəcəyim də varsa. Mən belə damcanda deyiləm, vay, vay, yox, sən necə deyirəm, yox. Çünki mən özüm də o qədər, inanın ki, mən ailə qurmadan əvvəl o qədər belə təmbəlliyim də vardı, belə nə bilim, elə ayaq üstə yatırdım demək olar ki. Amma ailə qurandan sonra gördüm ki, çox böyük məsuliyyət, mən çox əziyyət çəkmişəm, mən necə, yəni təmbəl bir adam birdən-birə ailə qurasan və uşağa baxasan, dəhşətli bir şeydir, yəni şükür olsun ki, məsələn, anam, bacım kömək eləyib, yəni kömək eləməsə, bəli, əziyyət çəkərdim. Amma istəməsəm də, istəsəm də bunu mən bu evladı dünyaya gətirmişəmsə, mən nə təmbəlliyik, uşaqlıq qaldı arxada. Yəni, bu gəlinlərimizə bunu tövsiyə eləyirəm ki, bəzən, özü də ki, indiki gəlinlər gələn kimi, hə, bəlkə yox, bəlkə dayə tutaq, bəlkə köməkçi tutaq. Niyə, niyə, bir özün, bax, yorulur, heç olmasa. O gözəl bir hisslərdir, o gözəl, Allah hamıya, bəli, inanın Allah hər kəsə, bütün xanımlara qismət eləsin, o yuxusuzluğu, o gözəl yorğunluqdur, müqəddəs yorğunluqdur mən deyərdim ki. Bir onun dadın, sən dad, bil ki, nə olan şeydir. Sonra gedin dayə axtarında, o uşaqdan bir doymaq. Mən hərdən deyirəm ki, onun bir qoxusunu duymaq var. İnanın, o çox çətin, mən bir də baxdım ki, o qədər ki, evdə vaxtım olmurdu, Allah rəhmət eləsin, Nəsbə xanım demişdi, hər gedib axşam gəldim, axşam gedib səhər gəldim, vaxtı olmurdu mənə. Yəni, gəlirdim onları, ümumiyyətlə, həmişə yatılı görürdüm, yatılı qoxusunu iləyirdim mən. Bir də baxdım ki, böyüyüblər.
Ay Allah, belə baxdım, balaca uşağı görəndə bitər düşürdüm arxasıca. Artıq o həsrət qalmışdı ki, balaca uşağı. Sənə nə olub sənin evdə? Dedim, yox, mən elə bir doymadım, onların körpəliyini görmədim belə tam ki, mən onlardan doyum. Bir ana kimi onların iyisinə həsrət qalırdım hemen günlərlə. Yəni, bu gözəl bir hisslərdir. Yəni, bunu hər anaya nəsib olsun, hər insana nəsib olmur o hissləri yaşamaq. Belə bu yüzden mən nə bilim biz uşaqları çox sevirik. Sizə bir nostalji də yaşatdıq, biz apardıq sizə o illərə. İndi mən ancaq bax veriliş gedir, mənim fikrim ancaq əsmadadır. Bundadır belə. Səlim, buyurun, bir şey də qeyd etmək istəyirəm. Könül xanımın sözlərinə həm dəstəyəm, həm də biraz belə o xanımların, gənc xanımların da belə də qayğısına qalaq yaralı yerinə. Gəlin bacıya tərəf çıxdı bu. Yox, mən ümumiyyətlə bilirsən hər zaman biz həm oturanda da özümüz söhbət eləyəndə də və yaxud adi paylaşımlarımdan belə mən hər zaman xanımların tərəfindəyəm. Üzr istəyirəm, bunu deyəcəm. Hansısa səbəblərə görə, hansısa maneələrə görə pis yolda olan qadın olsa belə onun bir səbəbi var onun arxasında. Bəli, deməli, kimin nəyi yaşadığını biz bilmərik. Onun arxasında dayanacaq səbəbləri var, həm çox böyük səbəbləri var. Mən o qadının bir tükünü belə hansısa bir kişinin bir kəlməsinə dəyişmərəm. Yəni, hər zaman qadınların yanındayım. Amma yəni, xanımlar, o bəzən analar deyir, mənim qızım heç nə bilmir. Ya özləri deyirlər, ay yumurta nə pişirə bilmirəm. Çay yox eləyə bilmirəm. Allah Taala insanlara elə bir güc verib ki, dünyanın ən böyük varlığıdır insan. Yəni edə bilməyəcəyi bir şey yoxdur. Heç kim deməsin ki, mən heç nə eləyə bilmirəm. Heç kim anasının qarında öyrənmir zaten. Amma yəni xanım ailə quranda, gəlin gedəndə yeməyi hardasa çətinlik çəkib öyrənə bilər və bilməlidir heç olmasa. Yəni evə gələndə deməməlidir ki, mən anam evində heç nə bilmirdim. Bunu ananın artıq borcudur. Bəli. Niyə? Bəs sən ailə qurmağı fikirləşirsən? Əgər hansısa cırcıhizləri, hansısa qızılları, brilyantları, hansısa qırqızılı istəyirsənsə oğlandan, sən də gedəndə özün üçün aparacağın cəhiz birincisi budur. Evin düzəni, xanımlıq. Amma uşaq mövzusunda bir qədər həssasam, çünki ola bilər ki, bilməsin xanım. Mütləq ki, gənc ananın köməyi olmalıdır. Bu ailədən ola bilər, qaynana ola bilər, ananın özü ola bilər, öz anası. Olmayan təqdirdə, əgər heç kimin köməyi çatmırsa, əli onda dayı ola bilər. Onda da bir insanda bir qayət lazımdır, bir təpər lazımdır ki, bunu öyrənsin. Bəyəm, sən bilirdin, mən bilirdim. Mən verməzdim, məsələn, vermədim də. Mən uşağımı kiçik yaşından heç vaxt qıymadım. Xarici ölkələrdə də çəkilişdə oldum, evdə baxdılar. Yəni, imkan vermədim ki, başqa adamın əlində olsun. Çünki Könül xanımın dediyi kimi, mən 39 qızdırma ilə səhərə kimi diləyi qucağımda gəzdirib gəzmişəm, amma yuxulu. Sonra mənə dedilər ki, sən axırda lunatik olacaqsan, yazıq. İnanırsınız, o qədər ayaqlarım dəyirdi ki, kravata, şkafa, belə göm-göy olurdu. Yəni, qucağımda belə gəzdirdim. Sənin bir əslində həsəd aparılacaq bir hobbin var. Bilmirəm, izləyənlər bilir hər halda. Müsalənin səhifəsini izləyənlər bilir. Müsalənin Könül xanım çox maraqlı yemək uşağa səhər yeməyi hazırlama, xüsusilə səhər yeməyini deyirəm, çünki həmişə onu daha çox görürəm. Hazırlama bir qabiliyyəti var. Meyvələri, onu uşaq yemə, yəni bu uşaq yeməyi yeməyəcək deyə bir şansı yoxdur. Onu o qədər gözəl, birini hansısa bir multikin formasında, birini hansısa bir kuklalarını, hansısa bir... Mən onu deyirəm ki, analar ona can sevərək, açmalıdır, onu eləməlidir. Yoxsa mən də hə, yoruldum, bilmirəm, belə, bilirəm ki, o əziyyət çəkib baxanda. Yəni, hamımız o əziyyət çəkmişik, amma o gecəsini gününüzə qatıb deyir ki, yox, o əziyyəti o şirinliyi ilə qəbul edir. Yəni, mən onu demək istəyirəm. O əziyyəti xoş əziyyət kimi qiymətləndirir. Yəni, bir də var ki, valideyn deyir ki, mən sənə gecə gündüz əziyyət çəkmişəm, borcundur bunu eləməlisən, vay o gündən, o valideynlərdən olmağa çalışmayın. Gəlin, biz reklamlara ayrılaq, dərhal sonra yenidən birlikdə diqqətiniz bizdə olsun. Mən gəlir ki, biz çox maraqlıyıq. Nənə baba baxması qəti surətdə düzgün deyil. Məni evdə görəndə ərköylülük başlayır. Valideyn basır uşağın gözünü çıxardır ki, bunu yeməli. Qışlar uçdu, indi gələcək ay tutdu, dilək cəngavərdir, dilək prinsessadır, qalanı dağıdacaqlar, belə-belə nağıllarla yeyirik. Siz nə qədər yuxusuz qalmışsınız, Emin? Məni tanıyanlar bilir. Aha. Mən də zülmlər çəkmişəm. Biri sakitliyi belə deyək, o birisi tam bunun əksi dəcəldir. Bəs tamaşaçılar, davam edirik. 103-ü bir biçirik. Məli gəl ki, çox maraqlı bir mövzuya toxunmuşuq. Uşaqlara kim baxmalıdır? Valideynlər, nənə, baba, yoxsa dayə? Qonaqlarımızın da maraqlı və əhatəli fikirləri var. Doğrudan da, əgər uşağa, mən hesab edirəm ki, əslində uşağa valideynlər baxarsa, yəni bir valideynin tərbiyəsindən çıxarsa, o uşaq daha çox tərbiyəli və daha çox... Nənə... Baxılan, nənəsi baxan uşaqlar çox az
yüksək az hallarda tərbiyəli olurlar. Bəli, çox. Mən inanın, mən dəfələrlə bunu şahid olmuşam ki, məsələn, bir uşaq rastlaşmışam, xoşuma gəlməyib də xarakteri, uşağın özünü aparması, danışmağı, bütövlükdə, nə bilim, dəhşətli bir mənzərə ilə rastlaşmışam. Kim baxıb? Nənəsi baxıb. İnanın, 90% bu belə olur. Nənənin ümumiyyətlə, hərdən köməyi lazımdır. Kömək nənə tərəfdən o nəvazişə ehtiyacı olur uşaqların. Əlbəttə, ana, nənə kimi o nəvaziş ilə çəkmir. Amma bütövlükdə nənə baxması, nənə baba baxması qəti surətdə düzgündür. Mən bunun əleyhinə. Əleyhinəsiz. Heç, yəni, axır o uşaqlarda o bilinir. Gəlib müəyyən yaş həddinə çatanda da bilinir ki, nənə baxıb. Soruşan kimi deyəsiniz ki, deyəcək ki, nənəm baxıb. İnanın, yəni bu yaxşı bir şey deyil. Ananın, valideynin baxmağı başqa bir şeydir. İndi mənə maraqlıdır, Emin. Əsmanura nənə heç baxıb, yaman dəcəldi. Baxıb, ona görə də dəcəldi. Görsə necə ərkəsi. Həm də sizə deyim ki, elə məni də nənəm böyüdü, bu başa çatdı. Düzdür, anam çalışırdı, nənəm, babam mənə çox baxırdılar. Ona görə elə demək olar ki, boya başa da onlar çatdırıblar ki, tərbiyə veriblər. Düzdür, anamın da, atamın da çox... Rol olub. Ən çox anamın olub, düzdür. İşlə əlaqədar olaraq nənə, baba da çox üstün verirdilər. Əsmanurun da tərbiyəsində nənənin rolu var. Yəni, hətta deyəsən, nənələrin rolu var. Mən belə hiss eləyirəm, mən buraları qarışdırdığına görə belə hiss eləyirəm ki, nənələrin rolu var. Məsələn, nənə var ki, mənim anam, yəni belə də götürəndə sığallamır nəvələr. Hə, belə nənələr də var. Hə, əslində o bizə deyir ki, siz niyə nazı ilə oynayırsınız, sən niyə bu uşağa demirsən, niyə çörə yemədin, niyə gec durdun, niyə gec yatdın, belə mən belə baxa durub, baxa-baxa qalıram. Çünki özümdə eləyəm bir yer. Mən çox o şey üstünü gedə bilmirəm. İndi tamam başqa bir internet dövrüdür, dəhşətli bir şeydir. Mən onu deyə bilmirəm heç nə. Yəni, məndə bizdə nənə biraz başqa cürdür. Yəni, tələbkardır. Mənim, əslində, mənim evlatlarımın nənəsi əməlli əvvəldən ağıra baxsaydı, bəlkə də biraz başqa bir xarakterdə olar, böyüyərdilər. O, belə də olur. Yəni, belə nənələr də var. Amma onlar daha doğrudur. Bəlkə də, hə. Ananın edəcəklərini eyni zamanda o edir. Çünki, məsələn, mənim qızım anamdan çox rahatdır, çox yaxşıdır. Məsələn, gün ərzində onlar qapıdan dinləsən belə onların səsini səmirini eşitməzsən. Yeməyin yiyəcək, oturacaq saati var. Məsələn, o saatda cizgi film izləməyə icazə verirəm ona. Və yaxud da proqramlar var. Hamımız bilirik, bu artıq müasir dövrdür. Tablolarda, planşetlərdə. Yəni, izləyir, məsələn, rus dilində ona hərfləri, rəqəmləri və heyvanların adını, rəngləri belə yazdırmışam və ingilis dilində. Artıq o baxçaya getmədən, heç bir müəllim yanına getmədən oradan hər şeyi bilir. Özü sayır. Gəlir, deyir mənə, məsələn, çəhrayı rəngi qız uşaqları çox sevir axı. Deyir ki, bu çəhrayıdır, rusca rozvudur, ingiliscə nədir? Pinkdir. Heç elə şeylər var, mən bilmirəm. Məsələn, o deyir, elə sözlər var. Ya məsələn, rusca bilmədiyin gəlir məndən soruşur. Görürəm, rus dilinə daha çox meyillidir. Çox vaxt indiki dövrdə uşaqlar türk dilinə meyillidir. Çünki cizgi filmlər filan hər bir türk dilinə sənə. Amma o qətiyyən, heç izləmir. Amma məni evdə görəndə ərköyünlük başlayır. Yəni, anama gün ərzdə heç etmir. Yəni, kənə hamı deyir ki, onlar çox yaxşıdırlar, sən gələndə çox dəcəli olur. Sizdən nənənin baxması məsləhət. Hə, başlayır məniyə. Sizdən nənə qoy, nənə baxsın. Nənə baxsın. Uşağın tərbiyəsi pozma, qoy, nənə baxsın, xahiş edirəm. Amma mənə sizin fikirləriniz maraqlıdır. Bax, bizi izləyən tamaşaçılar arasında gənc analar da var, nənələr də var, elə atalar da var ki, bəlkə bizlə razı olarlar, bəlkə razı olmazlar. Hər halda hər kəsənin öz şəxsi fikri var. Amma mənə maraqlıdır, qonaqlarımın fikri maraqlıdır ki, uşağa bəzən görürsünüz ki, yemək verir valideyn. Uşaq yeməyi yemir. Valideyn basır uşağın gözünü çıxardır ki, bunu yeməli. Uşaq bir gözündə yaş, bir gözündən burasından yemək süzülə-süzülə yemək. Heç onun qarına da getir. Bəli, bu onu sinirmədi uşaq. İnanın, o şeylərin, o vəziyyətin canlı şahidiyəm, çox mənə yaxın olan insanlardandır. O ana o qədər uşağı məcbur, hətta belə çimdiliyib, yemək yedizdirib ki, uşağın əməli başlığı hal-hazırda səhətində problem yaşayır. Əsəbləri pozulub, əməli başlığı nevroz xəstəliyinə tutulub, yəni uşaq dəhşətli dərəcədədir. Qabağına çatan öz uşaqla yaşlarını vurmaq, eləmək, uşaq bir necə belə mümkün deyil də ondan sərbəst bir yerdə qalmaq. Yəni, bax, o siz deyən mövzu, məcbur uşağı yedizdirmək, məcbur belə saçını yolmaq, yəni, dəhşətdir bu. Mən deyirəm, niyə belə? Deyir ki, axı, deməsən, yadına düşdürün, qoy düşməsin.
bir gün keçəcək. O acacaq, o acacaq nəhayət ki acacaq. Bu mümkün olan bir şey deyil. Deyirəm, sən soklar içirmi? Xoşuna gələn şirniyyat yeyirmi? Bəs yeməkdir də, bəs qida deyil nədir bə? Sabah, inanın bir gün keçəcək, iki gün keçəcək, o yemək istəyəcək. Mümkün olan bir şey deyil. Mən də sizlə razıyam. Çünki o mümkün deyil ki, uşaq acacına günlərlə gəlsin. Yəni gün ərzində də hətta yeməsə, axşama kimi bu nacda olacaq. Bir belə saat, bir müddət ola bilər. Məsələn, mənim evdə həmişə əvvəllər anamla mübahisim ondan düşürdü. Anam deyir, sən niyə demirsən, niyə vecinə deyir ki, bu yemir? Deyirəm, yemir de. Necə yemir? Məcbur yedirsin, deyirəm, yox. Bax, mən o şeydə heç vaxtı məcbur qoymurdum. Mən olmayanda gizli məcbur yedizdirirlər, amma mən gəlib çatan kimi sakiti deyirdim ki, papropti kimsə məcbur mən uşağa yemək yedizdirə bilməz. Yəni, onun mən mübahisəsini aparırdım, qətiyyən əleyhinəyəm. Bu düzgün bir şey deyil. Yox, yox, çətin. Atalar nə fikirləşir? Uşağa məcburən yemək vermək olarmı, olmaz mı? Olmaz. Ona görə ki, Könül xanım sözünə qüvvət verirəm ki, o psixoloji təsir edir uşağa. Siz heç əsmanuru məcburən yedizdirməmisiniz? Xeyr, xeyr. İstəmədi gün ərzində? İstəmədi. Gün ərzində sok, şeyini... Acıqlı formada olmaz, ey o. İstəyirsən onu allat, bir uşaq kimi. Bəli, bəlkə başına aldı da da deyil. Emin bəy. Emin bəyin dedi, məsələn, soğuk piçeyini belə şeylər yeyir, yəni hansısa şirələri içir filan. Əslində, o da doğru tərəf deyil. Yeməyi, yəni normal uşağın, az yaşlı uşağın gün ərzində mütləq ki, sulu yemək yeməlidir. Diləyən artıq 5 yaş olacaq, hər gün evdə bizdə sup var, şorba var. Mütləq ki, o gündə heç olmasa bir dəfə şorba yeməlidir. Amma heç yemirsə, evdən ümumiyyətlə yığışdırın. Yəni, həmin gün nə piçeyni alınsın evə, nə şirə alınsın. Yəni, bəli, o acacaq bir saatdən sonra piçeyniyə qaçmaqdansa, qoyu şorba qazanına qaçsın. Yəni, onu görəcək ki, xanımlar çox vaxt canları rahat olsun deyə bizim qadınlar belə eləyirlər də. Hə, evdə yemədi, ala 2 manat get nəsə al mağazadan və yaxud da səhər durub uşağına adi bir pendir çörəyi belə ləzzətlə yedirmək olar. Yəni, əvvəl mən biraz şokolad filan bu şokolad yanında belə əziyyət çəkirdim, mürəbbələrdə əziyyət çəkirdim. İndi onları da artıq bir formaya salmışam, fikirləşmişəm, necə eləyim ki, o yesin, balı yedizdirməyi çətini çəkirdim. İndi artıq onu da bir dilin tapmışıq. Analara məsləhət gördüm, balı necə yedizdirsən bu balacıya? Məsələn, onu adi belə çörəyin üzərinə çox az bir sloy yağ çəkirdim, bal çəkirdim, o görürdü, yemirdi. İndi isə balla yağı qatışdırıram. Yağı qarışdığını görmür oraya. Yağı qarışdırıram, görmür və onu artıq kubik şəklində çörəklərə doğruyuram. Belə qala düzəldirik, domik düzəldirik. Əcdaha gəldi, nə biləm, qışlar uçdu, indi gələcək ay tutdu, dilək cəngavərdir, dilək prinsessadır, qalanı dağıdacaqlar, belə-belə nağıllarla yeyirik. Bir də görür ki, bir boş qab yemək gedir. Evə yeyir, çünki bal uşağa çox xeyri bir şeydir, uşaqlar sevmirlər mürəbbəni, balı, adi bir şokolad yağları olsun belə onları. Artıq biz belə yollara keçmişik və o düzəltdiklərimin də səbəbi odur ki, adi bir meyvələrdən belə balıq formasını düzəldirəm, məsələn, hansısa bir almadan belə bir qurbağa. Onu öyrənirik əslində. Həm hansı dildə nə deyilir, onu öyrənirik. Həm xüsusiyyəti nədir, necə yaşayır bu heyvan, onu öyrənirik. Həm də ki, görür və yiyir. Bax, Vüsali, bu necə öz ağlına mı gəldi? Yoxsa kimsə yardımcı mı oldu bunu etməkdə ki, bu çox yaxşı bir əslində istiqamətdir. Uşağı həm yedizdirmək, həm öyrətmək çox yaxşı bir şeydir. Məsləhətlidir, yəni bütün xanımlara. Amma bu necə ağlına gəldi? Düzün deyim ki, mən belə şeyləri çox həvəsliyəm deyə, ondan irəli gəlir. Yəni, rəsim qabiliyyətim olub həmişə, amma onun üstə düşməmişəm, getməmişəm. Bu da yəqin qandan gəlir, mənim atam memar olub. Bir dənə ailədə mənə keçmişdi o, bir də bir bacım da var, o da əl işlərini tortlarda filan belə göstərir, yəni sevir. Başqa, yəni kimsə mənə... Məhz uşağa görə, amma heç biri, məsələn, biz 5 bacıyıq, heç birində yoxdur belə bir şey, heç biri etmir. Əslində, məsələn, mənə deyir ki, səndə nə yaxşı, sən bu qədər işə qaç, gəl, ora, bura, sonra bunu da eləyirsən. Çox istəyirəm ki, qızım, nə bilim, bəlkə dünya görüşlü böyüsün deyə, hər şeydən xəbərdar olsun deyə. Yəni, bu öz istəyim olub ki, onunla belə vaxt keçirə bilim. Və bu çox yaxşı bir haldır ki, hərdən vaxtım çatmayanda belə özümü qınayıram ki, bax, bu həftə işini eləyə bilməmişəm, məsələn, işim çox olub, eləyə bilməmişəm, görürəm, artıq özü dillənir. Mənə verir, bugün pirat pişirməyəcəyik, biz tort eləməyəcəyik da, çünki bərabər eləyirik, ona verirəm, məsələn. Eləməsən, bacarmazsan, əl vurma ona, dağıdarsan, qoy dağıtsın da nə olar, ondan əziz adam gəlib dağıdacaq onu.
Ondan başka evet. kimimiz var ki, onlar için yaşamırıq. Ona göre esas odur ki, koy eləsin, ama bir dəfə eləyib, ikinci dəfə öyrənəcək. Yani o dəqiqə onu küstürmək lazım deyil görəcəyi işdən. Çünkü sonra hiç neye həvəsi olmayacak. Belki o gələcəkdə çok güzel bir aşbaz ola bilər. Veya yaxud da rəsim çəkir, mən gedirəm, əllərini öpürəm, deyirəm, nə gözəl. Bax, bunu verirəmsə, ay necə mənə oxşuyur. Yani, təbii ki, oxşamır. Ama deyirəm ona ki, koy həvəslənsin de, ona xoş olsun. Belki o sənətə meyli olacaq. Ona göre mütləq ki, sözünü koyun desin. Mən razıyam əslində və eyni zamanda hesab edirəm ki, çox yaxşı bir işdir ki, Risale o elədiklərini həm də tamaşaçısı ilə, izləyicisi ilə bölüşür. Onların da arasında valideynlər var ki, onlar da bunu götürüb öz övladları için eləyə bilərlər. Nə gözəl ki, sonda xoşbəxt olan, özünü xoşbəxt hiss eləyən uşaqlar olacaq. Biz də bunun için yaşayırıq. Rüstəm, mən bilmək istəyirəm, sizin uşaqlarınız 5 aylıq. Və bu 5 aylıqda siz onların yemək normasını necə müəyyənləşdirirsiniz? Bir çətinliyiniz olmur ki bunda? Xeyr, çox asan. Çünki ümumiyyətlə biz belə deyək də, ana südü verirdik bir ara. Sadəcə sonra öyle oldu ki, ana südü kəsildi və keçdi məcburi süni qidalara. Yəni belə el arasında semestrlər olaraq, yəqin xanımın xəbəri olar semestrlərə keçir. Orada semestrlərə belə bankasının arxasında belə normalar yazılıbdır. Yəni neçə saatdan bir, neçə məsəl üçün milli su ilə qarışdırmaq, hazırlamaq lazımdır. Yəni bu barədə bizim heç bir problemimiz yoxdur və bayaqki yenə söhbətə qayıtmaq istəyirəm çəki barəsində. Yəni ki mən də çox səhifəmə yazılar. Yəni ki yazılar ki, sizin uşaqlar maşallah topuşdur, göz dəyməsin falan demə. Bizim uşaqlar arıqdır. Deyirəm ki, nəyinə görə arıqdır? Sizin gözünüzə arıqdır yoxsa norma? Yəni bu bizim anaların çoxusunun bu artıq belə çəkiyə nə həvəsdir, onu başa düşmürəm. Yəni istəyirlər topuş olsun, yəni ona həvəsdir, bilmirəm. Yəni yetər ki belə deyək, yetər ki internetdə də normalar var. Məsələn, falan ayında, falan yaşında boyu bu qədər olmalıdır, çəkisi bu qədər olmalıdır. Yetər ki o norma daxilində olsunlar və könül canı sağlam olsun həm də. Bəli. Əsas onun bəli, könül xanımın sözünə qüvvət demək istəyirəm ki, yəni kök məsələn, kök süni kökəldirirlər və sonra onun fəsadları çox ağır olur. Bəli. Çox ağır olur. Yəni 27 yaşlarında baxırıq ki, yığıb yığışdıra bilməyəcəkləri bir bədən formasında qızlar və oğlanlar. Bu çox xüsusilə də fast-food yeməklərdən ki, biz bu uşaqların necə çəkisini azaldaq. Ya uşağın bəli, bəli. Sonra ağrılama sır ağrıya bilmir. İmana gedir. Ən çox uşaqlara ziyanlı şeylər xanımlar məsələn heç tərəfdarı deyil. Mənim qızım çox çox nadir hallarda mən kartof frilər heç həvəsli də deyil. Çox şükür eləyirəm ona görə. Məsələn, içkilər var, bəzi içkilər ki, artıq brend halında olub, hər kəsin həyatından ayıra bilmədiyi içkilər. Artıq bilirsiniz, hansılardan söhbət gedir. Mən qətiyyən icazə vermirəm. Bizim evdə yoxdur, o içkilərə yol verilmir. Və yaxud kartof çipsilər filan, heç icazə vermirəm, almıram qətiyyən. Kimsə bizə gəlsə də artıq mənim ailəm, qohumlarım, başqa yad adam bilirlər olmur. Ki, bilirlər ki, olmaz dilə elə bir şeylər, icazə vermirəm. Və ən əsas da mayonez, ketçup, kartof frilər, fast food yeməklər uşaqlarınızı həqiqətən də həm gələcəkdə sizə doğrudan da böyük irad tutacaqlar ki, məni niyə bu hala saldın? Çünki o gənc bir xanım olanda utanacaq bədən formasından. Və yaxud da bir bəy olanda, xanımların xoşu gəlmək çağına çatanda deyəcək ki, məni niyə bu vəziyyətə qoyurdunuz? Niyə icazə verirdiniz ki, mən özümü bu formaya salım? Yəni buna görə valideynlər çox diqqət eləsinlər. Onu yəni ötüşdürün, bir dəfə adi bir xamayla mı? Və yaxud da nə bilim başqa bir şeylərlə çalışın yəni, ki biraz daha rahat sünilərə qaçmaq olar da elə o fast food yeməyinə verdiyiniz pula evdə də nəyisə hazırlamaq olar ki uşaq daha yaxşı qidalana bilər, daha təmiz qidalana bilər. Və mənə maraqlıdır görüm siz nə qədər yuxusuz qalmışsınız Emin? Ən çox yuxusuz qaldığımda nə qədər qalmışsınız? Çox qalmışsınız. Elə olub ki hətta sükan arxasında nə qoyub şəhəri gəzdirmişəm. Ki yuxuya yatsın. Maşın dayanan kimi sırası gözlərini açırdı. Tüsüsmes yanımdaydı. Sən nələr çəkmişsən ay? Allah onu bir Allah bilir. Mən nələr çəkmişəm. Çox vaxt olub bağda olmuşam. Sən dərdin böyükmüş ay Emin. Məni tanıyanlar bilir. Aha. Mən nəzərlər çəkmişəm. Düzdür. Anasının da çox əziyyəti olub. O demə mən deyəmərəm ki, hər şey elə mən o biraz pis çıxar. Ananın da biraz əziyyəti olub, düzdür. Bunu maşını qoyurdun, şəhəri gəzdirirdin. Şəhəri gəzdirirdin. O da yatmırdı. O da yatmırdı. Sadəcə olaraq biraz yuxuya gedən kimi. İndi bir də ən sevdiyi bir musiqi var idi, qoyurduq. O musiqinin altında yatırdı. Aha. İndi bəs necədir? Yatırdı. İndi sərbəst. Düzdür, yenə də ata-ata deyir. Deyir, ata gəl, bir yerdə yataq. Düzdür, cizgi filmə seri edir. Düzdür, o da normal şəraitində. Məsələn, uzaqmış 20-25 dəqiqə icazə olmur. Qoyuruq, baxır. Ondan sonra ya nağıl oxuyuruq, ya özü yuxuya gedir. Belə də. İndi də kulağın başına bir oyun açıb. Çox maraqlı cavab verdi. Deyirəm, ikisi birdən biri ağlayır, o birisini durğuzur. O halda
İndi özü cevap versin deyip ayırmışıq. Ayırmışıq. Aha, buyur Rüstəm. Ayırmışıq özü bizdə belə deyək, əkizdə necə olur? Həmişə bir-birən əksi olaraq bizə də tam eləsə. Biri sakitdir belə deyək, o birisi tam bunun əksi dəcəldir. Yəni birin yeməyini bir yıxılıb yatacaq, problem yoxdur. Yəni oynayanda da normalini oynayacaq səndən. Yəni təzə yuxusu gəldi yatacaq. Hə, çox rahat. Yəni belə hansınsa düşəndi, sizə yoxsa xanıma? Yox, deyil mama. Yox, elə onu biz elə bir ki evdə anam gələ sakit vermişik ki, baxma olan yaşları yaşlı, həmin yaş deyil, həmin səbir yoxdur onlarda. Aha, çox incitməsin. Çox incitməsin. İndi onların hərəsini Allah hamıya can sağlığı versin. Hərəsinin bir xəstəliyi məsəl üçün var, lazım deyil. Yəni yükə vermək, amma dəcəli bizə götürmüş. Dəcə maşallah bizə gecələr heç darıxmağa qoymur. Heç darıxmağa qoymur. Yəni sizin gecənizlə gündüzünüz yoxdur, belə başa düşdüm. Qarışıb bir. Belə deyə Allah balaca vaxtında çox çətindir. Gecələr bir saatdan bir oyanırdılar, bir saatdan bir oyanırdılar. Amma indi yox, indi rahatdır. Gecə bir, iki dəfə oyanar. Həyat mühitini öyrəşəndən sonra. Özü ən şirin vaxtlarda da. Sən üzr istəyirəm, mən bir sual vermək istəyirəm Rüstəm bəyə. Rüstəm bəy idi adınızda. Siz gəncsiz, işiniz var, yəni yaşıtlarınız hansı ki, üzr istəyirəm, belə biraz, ay, mən eləmərəm də, imərəm, xanımdır, xanım işini görsün deyən bəylərimiz var da, hələ də var, təəssüflər olsun ki. Hətta İnstagram səhifənizdə də irad tutanlar da olub sizə. Olur, təbii ki, olur. Var mı elə dostlarınız, həməşələr ki, işinlə məşğul olmaq? Maraqsız Rüsalə xanım, siz nədir? Elə ki, hansı ki, dostlarım bunu deyirlər, bunu deyirlər, məsələn üçün. Bunlar ki, belə deyək, bunu deyənlər çox sümumiyyətlə subay adamlar olurlar, subay adamlar, belə deyək. Başına gələn başlar. Başına gələndən sonra inandırırım ki, bax, deyək ki, məsələn üçün, Rüstəm, sən həftədə bir dəfə bayraq çıxırsan bizdən, bir dəfə bizdən çıxırsan çay içirsən, domino oynayırsan, belə deyək də. Amma ki, inandırım sizə, bax, bu insan ki, ailə həyatı qurur, evlənir, olur ayda bir dəfə bunu görür ya da 6 aydan bir bunu görür, yoxsa yox. Sual verdim, çünki mən anaları deməzdim, ana bətnindən dünyaya gətirir, dünyaya gətirib onu görəndən sonra, qoxusunu alandan sonra mütləq ki, ana kimi formalaşan, qadın kimi, insan kimi formalaşan onu davam eləyəcək, o qoxudan keçə bilməz, mümkünatı yoxdur. Bir də var ki, sadəcə bioloji ana onu üzr istəyirəm. Yəni, dərk eləmir o ana da, yəni, hansısa bir qutusunun yanında da, uşaq evində də atıb gedə bilər, bu artıq insanlıqdan uzaq bir şeydir. Amma ataları mən iki qrupa ayırıram, bax, belə bəylərimiz, hansı ki, doğrudan da xanımlarının və evladlarının qayısına qalıb, həmçində ailə düzəni üçün uşaq istəyən, uşağı arzulayan, məndən bir pay olsun bu həyatda deyən atalar. Bir də var ki, evdə səs gəlsin deyən atalar. Yəni, desinlər ki, plankəsin oğlu var, qızı var. Böyəndə də xanıma deyirlər ki, bir qüsur olanda, sən böyütdüyün uşaqdır da. Amma harasa bir vəzifə tutanda, bir işə sahib olanda, bir artıq özünü təsdiqləmiş bir insan onda mənim oğlum, mənim qızım deyil. Amma bax, ağlıma bir məsələ gəldi Rüsalə danışdıqca. Rüstəm, sizin əkizlərinizin ikisi də qızdır. Bəli, ikisi də qızdır. İkisi də qızdır. Eminin də övladı qızdır. Amma bəzən atalar var ki, deyir ki, qız övladını heç cürə qəbul eləmir. O hesab eləyir ki, onun mütləq şəkildə oğlu olmalı idi. Niyə qız olub? Və belə hallarda baş verir. Məni danışdırma. Elə səni danışdıracam bu barədə. Gəlin, onda mən belə bir, istəyirəm, bu biraz həsrətdə qalsın tamaşaçılarımız, azacıq da olsa. Çünki reklamlara ayrılacaq, dərhal sonra qonaqlarımız bu suala cavab verəcəklər. Diqqətiniz bizdə olsun, eyni zamanda Şəlalə xanımın da geyimi deyəsən hazırdır, onu da təqdim edəcək sizə. Yüz ölçü bir biçirik. Biraz üstünü batırarsan, sonra verərsən, atan yuyar onu, sonra təzdən geyinərsən. Qız uşağı daha sadiqli olur, istərsəniz reallıq budur. Çox vaxt qadın doğuş evində qalır, evə gəlib aparmayan bəylər var. Qız evladını böyütməklə oğlan evladını böyütmək arasında fərq nə qədərdir? Sözün üzü mən hiç söyləməm. Uşaqlara baxdım ki, bir bilim də alacaq. Hə, deməyəm. Əziz tamaşaçılar, artıq verişimizin sonuna gəlmişik. 100 ölçdük, bir biçdik, əlbəttə ki, bir nəticəyə də gəldik və bizim geyimimiz hazırdır. Hazırdır mı geyimimiz? Gəlsin görək, Əsma Hanımın bu gözəl geyimi necə olacaq? Atası ilə bir yerdə alqışlayaq onu. Aha, Əsma Hanım, bir dön bu tərəfə geyiminin üstünə də baxaq. Qəşəngdir, qəşəngdir. Şəlalə, bax, modelin belə dəcəl olanda, axırda hazırladığın paltar da görsənməyəcək, görürsə. Buyurun, gəlin, əyləşin. Əyləşin, orada baxarıq. Gətirəcəm, diləyə paltar deyək.
Doğrudan maşallah. Mən gəldik, güzel bir geyim alındı. Əslində heç bilinmir ki bu kişi köynəyiydi. Kişi köynəyindən axırda beli balacağımız için, Əsmanur için güzel bir geyim alındı. Ellerinize sağlık Şəvalə xanım. Çok sağ olun bu güzel geyim için. Əsmanur, sən də kızım gülə gülə geyin. Teşekkür ederim. Biraz üstünü batırarsan, sonra verersen atan yuyar onu, sonra təzdən geyinirsin. Ataya biraz da işi əlavə etdiyimiz. Reklamlardan öncə bir sualım var idi ki, qız ya oğlan seçimi. Bəzən valideynlər etiraz bildirirlər. Qız, daha doğrusu bu kişilərdə daha çox olur. Uşaq olur, qız deyir ki, yox bu qız olmalı deyildi, mənim məhz oğlum olmalıydı, niyə qız oldu? Siz eş dediniz mi ikizinizle kız olanda niye kız oldu hanıma? Yok, yok aslında yok. Bilirsiniz necə? Sözün düzü kız uşağı belə, o kız uşağı, kimi ki kız uşağı yoxdur onun şirinliyini bilmir, belə deyək. Onun şirinliyini bilmir və kız uşağı daha sadiqli olur. İstərsəməz reallıq budur. Oğlan uşağını böyüdürsən 16, 18, 17 yaşına gətirirsən, görsən ki, sərbəst tamamilə bir insan olur. Heç belə deyək də, reallıq budur. Yəni yalan danışmaq ehtiyacı yoxdur ki, tamamilə ayrı müstəqil bir adam olur. Belə. Amma kız uşağı elədir ki, böyüyür, lap gəlin kötüsə də, yəni ki, həmişə sənə daim gəlir, gedir, yanına sənə qulluq eləyir. Və ümumiyyətlə atalara da, atalarını da daha bayaq yedirmiş ki, atalarını daha çox istəyirlər. Yəni belənsinə, yəni mən təəssüflənmədim. Özü bizdə də elədir ki, qızlarımın biri mənə oxşuyur, bir anasına oxşuyur. Yəni mən elə o qızlarımın birinə baxanda artıq elə özümü görürəm. Balaca Rüstəm elə bilir orada görürəm. Yəni mən heç vaxt düşünmədim ki, yəni ki, oğlan məsələn üçün niyə olmadı və yaxud da ki, oğlan gərək olardı və yaxud da yox. Yəni həyatın işi də bilmək olmaz, bunun gələcəyi də var. Bir de ki, o atalar ki, kimler deyirlər ki, yəni, yox, biz oğlan istəyirik, qız istəmirik, heç olmasa bir kəlmə demək istəyirəm ki, utansınlar bilirsiniz kimdən, kim ki o illərdir uşaq istəyirlər, həsrət qalıblar, heç olmasa, bəli, heç olmasa bax elə insanlardan utansınlar. Yəni, və yaxud da, özür istəyirəm, xəstə buyurun. Uşaq illərlə qüsurlu olan evlad nəvazişi çəkən atalardan, analardan utansınlar. Çünki Allah təala veribsə sağlam, təndürüst, ancaq bizə şükür etmək düşər. Yəni, başqa bir deyəcəyimiz sözə haqqımız yoxdur heç. Əvvəla kişilər bioloji tərəfdən öyrənsinlər birinci insanın formalaşma metodlarını. Yəni, ondan sonra bu barədə xanımı haradasa günahkar çıxarsınlar. Çünki Allah təala qadını həkimlər, biologlar təbii ki, daha gözəl bilirlər. Qadını yaradanda qadına 2X xromosomu, kişiyə isə XY xromosomu verir və kişinin xromosomunun sayəsində evlad erkək və yaxud dişi, yəni xanım, qız uşağı və yaxud oğlan uşağının olması müəyyənləşir. Yəni burada qadın heç bir obraz oynamır, heç bir rol oynamır. Onu heç bir günahlandırmanın yeri yoxdur. Hansı xromosom qadının bətnə daxil olarsa, ondan da uşaq hüceyrələnir. Ona görə çox vaxt qadın doğuş evində qalır, evə gəlib aparmayan bəylər var və yaxud oradan atan evinə gedərsən və yaxud da gələndən sonra onun dünyasını qaraldan ailələr var. Siz necə hesab edirsiniz, qız evladını böyütməklə oğlan evladını böyütmək arasında fərq nə qədər? Çünki sizdə ikisi də var. Ona görə biz bunu bilmək istəyirik. Burada hamısı qız uşağına baxırlar. Sözün düzü, mən hiss eləməmişəm. Mən uşaqlara baxdım ki, bir bilim nə alacaq. Hə, demək, mən... Bayağı deyirdi zaman uşağına bax. Baxa bildim ki, mən... Ən əsası ikisi də sakit olub. Ona görə mənim üçün... Vardı, çox... uğurunuzdur. Hə, mənim üçün çox rahat olub. Hətta zarafata deyirlər ki, elə bil, evdə iki dənə səssiz kukla var. Belə, hə, çox səslər çıxmaq. Lotariyada udmuşsunuz, ikisi sakit olmaz. Özə bonus. Oldu da. Belə qəribə xasiyyətlər vardır. Sakit, əyləşin, səs salmayın. Sakitcə dururlar belə, hə. Acmısınız? Hə. Yox, yox. Belə qəribə uşaqlar edirlər. Harada satılır o uşaqda? Çox. Belə, mən indi hərdən bir uşaq belə şuluq salanda, səs salanda, mən ağlayanda deyirəm ki, aa, niyə ağlayır bu belə? Mənə deyirlər ki, uşaq ağlayar da, başa düşmədim. Uşaq mənə qəribə gəlir. Mən görməmişəm ki, səbəbsiz ağlasınlar, yəni həqiqi görməmişəm. Belə, ona görə mənim o sarıdan elə şansım, bəxtim gətirib. Əsas o da elə, əslində mən də buradan elə tamaşaçılarımıza, valideynlərə arzulayıram ki, uşaq sarıdan hamınızın bəxti gətirsin. Və mənim təşəkkürlərim var bu gözəl çiçəklər üçün. Çiçəklər o qədər gözəl idi ki, Əsmanur çiçəkləri studiyayla bir elədi. Bu gözəl çiçəklər üçün Edelweiss Gül Butikinə təşəkkür edirəm. Siz də gözəl çiçəklər əldə etmək istəyirsinizsə, buyurun gəlin Edelweiss Gül Butikinə. Bir zənginiz də yetərlidir ki, ürəyiniz istədiyiniz çiçəklər, ürəyiniz istədiyiniz ünvana göndərilsin. Daha bir təşəkkürüm isə bu gözəl geyim üçünündür. Bunun üçün də Şəvalə xanıma, Şahin Moda evinə təşəkkür edirəm. Əllərinizə sağlıq Şəvalə xanım. Siz də gözəl geyimləri istəyirsinizsə, ünvana
ünvanı bilirsiniz, telefon nömrəsini bilirsiniz, buyurun müraciət edin. Əminəm ki, siz də mənim qədər ən az məmnun qalacaqsınız. Daha bir təşəkkürüm isə bugünkü vizajım və saç düzümüm üçün də vizajım üçün vizajist Pərvanə xanıma, saç düzümüm üçün isə Esmira xanıma təşəkkür edirəm. Əllərinizə sağlıq, gözəl görmək istəyənlər ekranda telefon nömrəsini görürsünüz. Buyurun, zəng edin, əminəm ki, siz daha gözəl olacaqsınız. Və beləliklə gəldik bir günün də sonuna, daha doğrusu bir verilişimizin də sonuna. Bilmirəm, nə dərəcədə yardımcı ola bildik valideynlərə, nə dərəcədə yardımcı ola bilmədik. Hər halda biz istədik ki, öz bilgilərimizi, qonaqlarımızın bilgilərini məhz yüz ölçüb, bir biçib tamaşaçılarımıza çatdıraq. Nə qədər çatdıra bildiksə, nə gözəl bizə. Və uşaqlara baxmaqda biraz özünə sığışdırmayan atalar ki vardı, onlara da buradan səslənmək istəyirik. Nə gözəl görürsünüz, neçə saatdır artıq Əsma Nur atası ilə birlikdədir. Heç səsini də çıxartmadı, heç narahatlıq da yaratmadı, sakit-sakit oynadı. Demək ki, bir istək yetərlidir ki, uşağa ata da baxa bilər. Və sizə təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun ki, gəldiniz. Könül xanım, sizdən də sonda gözəl bir musiqi istəyəcəyik və sizin musiqi ilə tamaşaçılarımızla sağollaşacaq. Növbəti həftədə eyni saatda yenidən tamaşaçılarımızın qarşısına gələcəyik. Hər zaman bizimlə birlikdə yüz ölçüb bir biçin ki, sonda peşman olmayasınız. Buyurun, Könül xanım. Bəlkə də buradasan, bəlkə də uzaqsan.
Hardasan, hardasan, bilmirəm hardasan. Bəlkə də buradasan, bəlkə də uzaqsan. Nərinlə, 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 nərinlə. Hardasan, hardasan.